Salam aziz izleyiciler, bugün yenə də Abşeron Gəzilər Şəhərcindəyik. Abşeron Gəzilər Şəhərcində 11-ci mərtəbənin 11-ci mərtəbənin 3-cü mərtəbəsi. Bax, girən kimi bura koridordur. Koridorun baş tərəfində keçirsən, burada bir yataq otağı var. Gördüyünüz kimi geniş bir yataq otağı, 50 kvadratdan ibarət olan bir mənzildir. Ümumi sahəsi gördüyünüz kimi 50 kvadrat evin bir otağının iki otağı pirdelkasıdır. Buradan mənzilin baxışına da baxın. Mənzil 3-cü mərtəbədə yerləşir. Mənzilin satış qiyməti 48 min manatdır. Mənzil çox zövqlə təmir olunmuş mənzildir. Çox zövqlə təmir olunmuş mənzildir. Burada bir yataq otağından çıxanda koridorun baş tərəfində sanuzeldir. Gördüyünüz kimi səliqalı, səlik şəkildə remont olunub. Mənzilin zalı isə burada yerləşir. Nəzər saldırım ki, bu girəcəyi də kladovkada yığılıb, görürsünüz, gözəl bir şəkildə yığılıb. Mənzilin zalı isə burada yerləşir. Yekə geniş, gözəl bir zalı var. Təmir gözəl olunub. Nəzərinizə saldırım ki, bu evdə yəni yaşayış sən deyəndə olmayıb da, evi əsir arında qaldığına görə burada uzun müddətdir ki, yaşayış yoxdur. Amma kombi sistemi, qaz, su, hər bir şərait var gördüyünüz kimi evdə. Yəni, tam yaşanılası bir evdir. Bu ev 48 min manata satışa çıxıb. Sənət tam qupçadır. Gördüyünüz kimi kombi və digər avadanlıq xulamayabilə görsünüz. Hamısı yerindədir. Diqqətinizə görə təşəkkür edirik. Aşağıdakı nömrələrinə zəng eləyib əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirik. Çox sağ olun.